Bugün çok yorgunum haddinden artık. Hatta ayaküstü bu dakika zorla yürüyorum. Kısa olarak onu demek istiyordum ki hayatta etrafında olan en tehlikeli şahslardan biri sənə mənfəətinə görə yaltaqlıq eləyərək yaxınlaşan insan. Bir insan əgər səndən əldə edəcəyi bir mənfəətə görə nə eləsən də ona həzm eləyirsə, nədir səndəyi şey əldə eləsin deyə bu insanlar bilin, istədiyini səndən aldıqdan sonra ən böyük düşmənin olur. Ən böyük arxanla danışan, səni gözdən salmağa çalışanlardan olur. Ona görə yaltaqlardan hər zaman uzaq durun. Mərd olun və mərd insanlarla gəzin. Bəli.